ben bu münasibetle danışmak için sözü birinci olarak Ekber Bey'e vermek istiyorum. Hamınızı bizim için, yani Kanada'daki Azerbaycan icması iç için çok mühim olan gecelerden birine geldiğinizden dolayı hamınızı salamlayıram. Bildiyiniz kimi artıq 5-ci ildir ki, Kanada da Azərbaycan məktəbi həftə sonu Azərbaycan dili məktəbi fəaliyyət göstərir. Keçən ildən başlayaraq bu məktəbimiz həm dünya azərbaycanlılarının həmrəylik günü ilə bağlı, həm də yenilə bağlı proqramlar həyata keçirməyə başladı. Bu bizim ikinci belə bir proqramımızdır. Və təmenni edirəm ki, umuram ki, bu cür fəaliyyətlər daha da artacaq. Gələn düzəli keç illərdə, önümüzdəki aylarda bizim üçün əhəmiyyətli olan digər günlərdə də məktəbimiz bu cür daha bundan böyük, daha qalabalıq bir şəkildə fəaliyyət həyata keçirəcəkdir. Bir millət, bir xalq, bir ölkə, bir toplum öz gələcəyini təminat altına almaq, garantiya altına almaq istəyirsə, mütləq və mütləq öz gənçlərini onun dəyərləri istiqamətində yetişdirməli, böyütməli, tərbiyə etməli və o şəkildə onların formalaşması üçün ələdinə gələcək etməlidir. Yəni bir millətin gələcəyinin garantisi onun gənc nəsilləridir. Nəsillərlə millətlər arasındakı ən böyük bağ isə heç şübhə yoxdur ki, dildir. Dil. Çünki hər hansı bir şəxs, hər hansı bir fərq hansı dili danışır, öz ruhunun sesini hansı dildə ifade edirsə, o şəxs ve o fərq, o dilin sahip olduğu milleti daha yakındır. Dolayısıyla dil bir milletin hayatındaki ilk unsurdur. Tabii ki din, adet, enene, örf de bunların arasında bu dil meselesini təqib etmektedir. Dil, bazılarının dediği kimi sadece ve sadece Bir şəxsin başqa bir şəxsə öz məramını və məqsədini anlatmaq vasitəsi deyilmiş. Dil eyni zamanda bir millətin ruhunu ifadədən bir vasitədir. Dil bir millətin kimliyini ifadədən bir vasitədir. Dil bir millətin varlığını qarantiyalıb və onun varlığını gələcəyə daşıyan bir vasitədir. Biz Azərbaycan məktəbinə o yüzdən bu qədər əhəmiyyət verdik. Azərbaycan məktəbinin açılması üçün yalan olmasın, bəlkə də biz 1 il əziyyət çəkdik. Bürokratik sürünmələr, imza toplamalar, müraciətlər. Dolayı ilə bu gün 5-ci ilində biz az da olsa, kəhalə yetərli dərəcədə bu imkanlardan istifadə olunmadı. Bu məktəbin toplumumuz üçün nə demək olduğunu və bizim ijmamımıza vermiş olduğu faydaları az şübhə görməkdə hiss etmədik. Və təminn edirəm ki, bu faydalar daha da artacaqdır. Və bu estafet gələcək nəsillərin üçün əlində daha da yüksəklərə, daha da uzun məsafələrə götürüləcəkdir. Baxın, bu gün açıq danışsaq, bizim döyümə qətərimizdə Azərbaycanın çox problemi vardır. Korrupsiya, rüşvət, məmur özbaşınalığı və bunun kimi nə qədər problemlər yaşamaqdır. Amma bunlar Azərbaycanın gələcəyini, vətənimizin və ölkəmizin gələcəyini təhliki atsa da bütün ümidlər tükənmiş deyil. Bu gün xarici ölkələrdə yaşayan gənclər, sizlərin, bizlərin övladları bizim Azərbaycanımızın mənsüb olduğu dil başlığı ilə mənsüb olduğu dəyərlə böyürsə, Allahın izni ilə Azərbaycanımızın gələcəyi də garantiyalanacaqdır. Bundan heç kim şübhəsi olmaz. Yəni bu dil məsələsi Bizim üçün bu qədər mühim və bu və buna bənzər səbəblərdən dolayı əhmiyyət verdiyimiz bir məsələdir. İşdə i̇şte buna görə təkrar sizə bura gəldiyinizdən dolayı təşəkkür edirəm və arzu edirəm ki, bura gələnlər də gəlmənlərə doyursun. Azərbaycan dili məktəbi sadəcə 1 sinif olaraq deyil, bir neçə sinif olaraq fəaliyyətini davam etdirsin. Buna Kanada qanunları icazə verir. Bizim məktəbin tədris Dinaya gətsəniz bir millətin 2, 3, bəzən 4 dənə məktəbi var bizim kimi. Hamımız burada çalışıraq, hamımız əляşər ki, sadəcə bir sinifdə deyil, bir neçə sinif Azərbaycan məktəbi öz fəaliyyətini sürdürsün, davam etdirsin. Və siz də imkan ölçüsündə buca çalışmalara öz yardımlarınızı, həm maddi yardımlarınızı, həm də mənəvi yardımlarınızı əsir getmək. Hamınıza təkrar xoş gəldiniz deyirəm. Bu yolda her birize bir Azerbaycanlı olarak vatanımızdan uzakta yaşayan diaspora mensubunun yüzüklü olarak her birize bu yolda uğurlar arzıyor. Çok sağ olun. Şimdi ise biz uşaklarımızın hazırladığı sehneciye ve programa kulak asalım. Kenardan bunlara tamaşa eyleyen balaca kızımız onları sıraya düzür ve Şimdi biz göreceğiz ki nece bunlar turpu birlikte çıkarda Bu o demektir ki Tek elden ses çıkmıyor ve ham. Can demişen, suyunu macağım, macam demişen, canımı gırban, kurban, canımı gırban, kurban demişen, canımı kurban, kurban demişen, aysın canım, hey, aysır ben canım, aysın canım, hey, aysır canım. Hey, Hamıya öz teşekkürümüzü bildiririk ki bugün bizim şakitlerin Mutla Sennacı'yla, Anılarla, Raksitlerle bulamazsınlar. Çok sağ olun.